İlham Əliyev və Mehriban Əliyevanı xudafərində snayperlə nişan alıblar. Bu barədə İranın və Türkiyənin mötəbər media qurumları məlumat yayıb. İlham Əliyev və Mehriban Əliyevanı öldürməkmi istəyirlər? Bununla nə demək istəyirlər? İlkincə xahiş edirəm bu videonu bəyənin, daha çox insan izləsin, birgilənsin və Azad Söz kanalına abunə olun ki, vaxtında gerçəkliklərdən xəbər tuta biləsiniz. Bəli, söhbət İranın İslam İnqilabı Keşişçiləri Korpusunun xəbərlərini yayan olduqca böyük Telegram kanalından gəlir. Həmen Telegram hesabında İlham Əliyev və Mehrman Əliyev Xudafərhəndə olduğu zaman İran tərəfindən çəkilmiş şəkillər göstərdilər və həmen kanalda göstərilir ki, sanki snayperin dürbin dürbinindən çəkilib bu şəkildə təqdim edirlər. Ola bilsin ki, snayper deyil, sadəcə şəkillərdir, şəkilləri sonradan dürbin halına gətiriblər, amma İranın hərbi və İslam İnqilabı Keçdirə Korpusunun ciddi şəkildə xəbərlərini indinə qədər yayan və rəsmi media qurumu kimi qəbul olunan bir Telegram hesabında bu şəkil göstərilməsi ciddi mesaj verir. Bu barədə təkcə İran kanalı deyil, e, eyni zamanda Türkiyənin məşhur CNN Türk kanalı həmin şəkli bu şəkildə təqdim edib, görüntüleyib və kəskin nişancı Əliyevi hədəfə koydu başlığı ilə təqdim edibdir. Ə e, dəyərli həmvətənlərim, bildiyiniz kimi 16 noyabrda İlham Əliyev və Mehriban Əliyev xuda xəfərini və Cəbrayılın, Fezurun e, iniyənə qədər işğal altında qalmış bəzi ərazilərini ziyarət etdi və çox rahatlıqla İran sərhədində e, o tərəfdən, İran tərəfindən rahatlıqca hədəfə alına biləcək şəkildə e, görüntüləndi. Araçayının sahilində e, bu şəkildə sərbəst gəzdilər. İniyənədək, iniyənədək bir daha altını vurğulayıram, düzə rəq vurğulayıram ki, e, İlham Əliyev bir ölkə başçısı rahatlıqla hər hər dəfəsində təxribat törədə biləcək bir ölkənin sərhəddindən rahatlıqla dayanıb şəkil çəkdirmişdi və bu 2 dəfədir. Belə görünür ki, artıq İran və Rusiya ilə onların maraqlarına tam uyğun şəkildə razılışmalar əldə olunub ki, və İlham Əliyev də rahatlıqla İran tərəfinin yaxınlığında onu hədəfə ala biləcəklərinə baxmayaraq belə görüntülənir. Əlbəttə ki, düşünürəm ki, bu İlham Əliyev və Mərhəman Əliyevanın Xuda Fəhrinə səfərindən əvvəlcədən İran tərəfi rəsmiləri bilgiləndirilib və tam şəkildə təhlükəsizlik təminatı, zəmanəti alındıqdan sonra ora səfər edilibdir. Amma İranın bu şəkildə təqdim etməsi durbin işarəsi ilə snayper durbunininlə eee bu şəkildə mediaya, ictimaiyyətə təqdim edilməsi təəccüb doğurur. Mən sadəcə bu məlumatı bildirmək istədim. Məndən hələlik bu qədər. Salamat qalın.